Əvvəla Qənimət bəy, bu suala görə sizə xüsusi təşəkkür edirəm və sizinlə həmfikirəm ki, həqiqətən də məhz həftələr öncə boşaldılmış Xankəndinə İlham Əliyev o bayrağın qaldırılma mərasimini məhz 15 oktyabra ona görə təyin etdi ki, özü-özünə hədiyyə etsin və hakimiyyətə gəlməsinin 20 illiyi ilə bağlı, belə deyək də, o tənqidi səsləri eşidilməz etsin. İstər-istəməz 35 il davam etmiş bir münaqişədən sonra hər bir Azərbaycanlı üçün Xankəndində, Xocalıda Azərbaycan bayrağının dalğalandırılması elə bir mühüm, xoş bir hadisə idi ki, gündəmin şərksiz monopolisti oldu o hadisə. Və onun fonunda əlbəttə ki, İlham Əliyevin 20 illik hakimiyyətinin dəyərləndirilməsi biraz arxa plana keçdi. Qəsdən eləmişdi bunu, əlbəttə ki. Qəsdən eləmişdi və həmin o 20 ilin mənfi, negatif hesabatının unutdurulması üçün həmin günə saldı. Biz Qarabağla bağlı İlham Əliyevin siyasəti barədə çox danışmışıq son günlərdə. Demək, mən ayrıca çıxışlarımın birində onu geniş izah eləmişəm. Mənim Facebook səhifəmdə o hissə ayrıca paylaşılıb ki, yəni İlham Əliyevin belə iddiası vardı ki, o məqsəd yönlü siyasəti ilə gəlib nail olub ki, indi günün birində Xankəndində bayraq qaldırılır. Mən də onu izah eləmişəm ki, bu dəyişən geopolitik şərtlərin nəticəsində olub. Əks təqdirdə İlham Əliyev əvvəlki hakimiyyətdə olduğu 17 ildə də nəyəsə nail olardı, yaxud ondan özünün də daha böyük siyasətçi saydığı atası 10 ilin ərzində nəyəsə nail ola bilərdi. Bu barədə mən ətraflı danışmışam, ona görə də açığı İlham Əliyevin 20 illik hakimiyyətinə qiymət vermək üçün sizin yaratdığınız bu fürsəti ona həsr eləmək istəmirəm. Kim o barədə fikrimi bilmək istəyirsə, əvvəlki çıxışlarıma baxsın. Amma mən bu sualın cavabında, biraz gec olsa da, bir həftə gec olsa da, İlham Əliyevin 20 illik hakimiyyətinin əsas yekunlarına hörmətli izləyicilərimizin diqqətini cəlb etmək istəyirəm. İlk növbədə bu 20 illik hakimiyyət Azərbaycan tarixində hər kəsimizin gözünün qarşısında dəhşətli iri miqyaslı korrupsiya ilə, soyğunçuluqla, monopoliya ilə yadda qalacaq. Bu 20 ildə Azərbaycanın neft sərfətlərinin mütləq əksəriyyəti artıq çıxarılıb, satılıb, pula çevrilib. Azərbaycan neftdən 200 milyard dollardan artıq pul əldə edib və o pulun böyük bir hissəsi ölkədən oğurlanaraq çıxarılıb. Deməli, bu ötən illərin ərzində Azərbaycanda bir çox ekspertlərin hesablamalarına görə 100 milyard dollara qədər ölkədən pul çıxarılıb və indi dünyanın demək olar ki, elə bir offshore zonası yoxdur ki, orada Azərbaycan hakimiyyətinə bağlı olan offshore hesablar olmasın. Bütün o qaranlıq yollarla Azərbaycandan oğurlanan pullar xaricə daşınıb və ona görə də 20 il korrupsiyanın çiçəkləndiyi zaman kimi Azərbaycan tarixində qalacaq. Eyni zamanda bu təkcə korrupsiya bəlası ilə xarakterizə olunmur, həm də iqtisadiyyatın tam şəkildə əvvəlcə monopolistlərin nəzarətində olması ilə xarakterizə olunacaq, sonra da artıq o oliqarx hakimiyyətinin ləğv olunmasından sonra tək əldə, bir ailənin əlində bütün ölkə iqtisadiyyatının təmərküzləşməsi ilə xarakterizə olacaq. Və bunlar elə belə məsələlər deyil. Biz indi danışırıq korrupsiya, monopoliya, rüşvət. Kimsə düşünə bilər ki, bunun mənim həyatıma nə dəxli var? Ümid edirəm ki, əksəriyyət bilir nə dəxli var. Amma yenə də bilməyənlərin yadına salaq ki, məhz həmin o nəhəng korrupsiya və monopoliya sisteminin hesabına bu qədər zəngin ölkədə 20 illik hakimiyyətdən sonra Azərbaycanda ağır sosial məşəqqət hökm sürür. Konkret olaraq bir neçə parametrlərə biz baxaq. Deməli, Azərbaycanda 5,2 milyon əmək qabiliyyətli əhali var. Rəsmən daimi işi olan əhalinin sayı 1,5 milyondur. Rəsmən Statistika Komitəsinin sənədlərinə istinad edirəm. Deməli, 5,2 milyon əmək qüvvəsi var, 1,5 milyonun daimi işi var. Qalanı nədir? Biri böyün açıb, birinin nə bilim, bir 10 sot torpağı var, fermer adını qoyublar. Ən müxtəlif üsullarla və milyonlarla insanın da heç nəyi yoxdur. Ümumiyyətlə, heç nəyi yoxdur. Beləliklə, Azərbaycanda bu qədər var dövləti olan dövlətin vətəndaşlarının mütləq əksəriyyəti işsizdir. Sabaha necə çıxacağını bilmirlər. Azərbaycan əhalisinin pensiyası da əlindən alınıb. Qısaca rəqəmlərə baxaq.
Rusya'da əhalinin 30% pensiya alır. Belarus'da, Ukrayna'da 26%. Həmin o acından ölen, mən bir neçə dəfə istinad eləyəcəm İlham Əliyevin bu sözünə. İlham Əliyevin sözüdür. Ermənistan haqqında deyirdi, acından ölen Ermənistanda 16%, diqqət edin, əhalinin pensiya alır. Amma bu milyardların içində üzməli olan Azərbaycanda əhalinin yalnız 11%-nə pensiya verilir. İldən ilə pensiyalar kəsilir. Bir il 70 min nəfərin, o bir il 80 min nəfərin pensiyası kəsilir. Son bir neçə ildə yalnız pensiyaların yaşa görə və 50-yə görə pensiyaların kəsilməsindən Əmək və Sosial Müdafiə Nazirliyi hesabat verir ki, 1 milyard qənaət eləmişik. Kimdən qənaət ediblər? Əlil vətəndaşımızdan, yaşlı vətəndaşımızdan, xəstə vətəndaşımızdan 1 milyard əlavə qənaət ediblər. Və hər il dediyim kimi 70-80 min nəfər adamın pensiyasını kəsirlər. Və bir daha rəqəmlərə fikir verin ki, həmin o müharibə vəziyyətində olan Ukraynada diktatorlardan birinin rəhbərliyi elədiyi Belarusda 26%, Azərbaycanda 11% əhali pensiya alır. Ermənistanda 16%, Azərbaycanda 11% əhali pensiya alır. Bizim xalqımız bu qədər varidatla, bu qədər sərvətlə uşaq pulu da görmür. Uşaq pulunu İlham Əliyev ləğv edir. Bir daha xatırladaq ki, o qanlı qadalı illərdə Azərbaycanda dövlət hələ tez yenicə yaranmışdı. Büdcəsi boş idi, heç bir neft kontraktı filanı yox idi. Savaş da çox qaynar şəkildə gedirdi. O vaxtı Əbülfəz Elçibəyin hakimiyyətə gələndən sonra verdiyi ilk fərmanlarından biri həmin uşaq pulu haqqındaydı. Amma İlham Əliyev onu rəsmən ləğv elədi. İllərlə mübarizə aparırıq, yenə də uşaq pulu yoxdur. Azərbaycanda dəhşətli demoqrafik faciə yaşanır. Milyonlarla insan Azərbaycanı İlham Əliyevin hakimiyyətdə olduğu bu 20 ildə tərk edib. Milyonlarla, yüz minlərlə ailələr dağılıb. Yüz minlərlə uşaqlar bu illərin ərzində atasından və ya anasından ayrı böyüyüblər. Demək olar ki, valideyn himayəsi olmadan böyüyüblər. Yüz minlərlə azərbaycanlı gənc, indi artıq yəqin ki, milyonlarla evsiz qocalıdılar. Ev almaq dəhşətli bir problemdir. Azərbaycanda ipoteka siyasəti sıfırdır. Azərbaycanda yalnız seçilmişlər, yalnız Azərbaycan hakimiyyətinə yaxın olan müəssisələrdə çalışanlar yaxud da dövlət təşkilatlarında uyğun işlərdə çalışanların imkanı var ki, Azərbaycandakı ipoteka şərtləri ilə mənzil ala bilsinlər. Yüz minlərlə azərbaycanlı gənc ailəsi üçün mənzil almaq həll olunmaz problemdir. Və ona görə də Azərbaycan demoqrafik faciə yaşayır. Çox sürətlə doğulan uşaqların sayı azalır, ölümlərin sayı artır. Və bizim hər zaman öyündüyümüz o idi, keçinəyimiz olmasa da əhalimiz sürətlə artır. Gənc əhalidir, artıq o qürur da əlimizdən alınıb. Baxın, həmin o imkansızlıq, işsizlik, müavinətsizlik, maaşın olmamağı, ev ala bilməmək, qidalana bilməmək, bunların hamısı gətirib çıxarılıb ki, artım yoxdur ölkədə. İnsanlar hər fürsətdə ölkəni tərk eləməyə çalışırlar. Və nəhayət, baxalıq. Baxın, elə bu il rəsmən Dövlət Statistika Komitəsinin qəbul etdiyi inflyasiya 12%. Ermənistanda və Gürcüstanda 1%, 1%-in də altında. Nəyə görə? Nəyə görə? İlham Əliyev bunların izahatını verməlidir. Nəyə görə? Bu qədər sərvəti olan Azərbaycanda Avropanın enerji təhlükəsizliyi, böyük-böyük də danışırlar. Avropanın enerji təhlükəsizliyini həyata keçirdən, yəni onu neftlə, qazla təmin edən Azərbaycanda 544 dollara bir təhər gəlib çatıb orta aylıq əmək haqqı. Nəyə görə deyirəm bir təhər gəlib çatıb? Çünki o 544 dolları kim görür ki orta aylıq əmək haqqı olaraq? O yalnız dövlət qulluqçularının maaşının, böyük şirkətlərdə çalışanların, rəhbər vəzifəli şəxslərin maaşlarının böyük miqdarda maaşları var. Onu aparıb sizin 300, 400, 500 manat maaşla qarışdırıb çıxardılar ki 544 dollar orta aylıq əmək haqqıdır. Real olaraq, amma həmin deməli işləyən əhalinin yarıdan çoxsunun aldığı maaş 425 manat və aşağıdır. Budur Azərbaycanın vəziyyəti, amma həmin bir daha istinad edən İlham Əliyevin öz teriminə ki, acından ölən Ermənistanda 640 dollardır orta aylıq əmək haqqı. Nəyə görə? Nəyə görə orada uşaq pulu verirlər, burada uşaq pulu vermirlər? Nəyə görə həmin acından ölən Ermənistanın həyatını itirmiş hərbçisinin qan pulusu 24 min dollara çevirəndə onların dramını, bizim 11 min manatı da çevirəndə deməli, demək,
dollara 6500 dollar falan eləyəcək təqribən. Bəli, 6500 dolların ətrafında 24 min dollar və 6500 dollar. Amma onlar hansı vəziyyətdə, biz hansı vəziyyətdə? Nəyə görə? Bunların izahatını verməyəcək İlham Əliyev. Deməli, beynəlxalq şərtlər, regiondakı şərtlər imkan yaradıb deyə ki, bizim ordumuzun əl qolu açılıb, hansı ki ordunun nə zaman imkan olsaydı, ordu onsuz torpaqlarımızı azad eləyərdi. Nəhayət onların əl qolu açılıb və biz torpaqlarımızı azad eləmişik deyə bu sualların cavabı verilməyəcək bəs. Bəs bu 20 ildə bir dəfə demokratik seçki keçirilib Azərbaycanda. Bir dəfə İlham Əliyev xalqdan mandat alıb, ölkənin parlamentarizmi, məhkəmə hakimiyyəti, bələdiyyələr tamamilə sıradan çıxarılmayıb, ölkədə tam olaraq tək adam hakimiyyəti bərqərar olunmayıb, ölkə bütün dünyada klassik avtoritarizmin nümunəsi kimi göstərilmir. Bunların məsuliyyətini kim daşıyır bəs? Bəs Azərbaycanda iflas olmuş regional siyasətin məsuliyyətini kim daşıyır? 100-510 milyard arası dollarla pul xərclənib regionların inkişafına. Nə var bizim regionlarımızda? Hansı inkişaf var? Əhali yenə də yüklənib Bakıya. Neft dövrü qurtarır Azərbaycanda, Bakı şəhərinin bir kanalizasiyasını da həll eləyə bilmədilər. Ölkəni içməli su ilə təmin eləməyi də həyata keçirmədilər. Bəs bunların məsuliyyəti yoxdur. Bəs bunlar barədə biz izahat istəməyəcəyik Azərbaycan hakimiyyətindən. Ona görə də çox sağ olun ki, Qənimət bəy, siz bu imkanı yaratdınız. Mən hesab edirəm ki, bu barədə biz çox danışmalıyıq. Yəqin gələcək müsahibələrdə də belə imkanlar olar. Biz əlbəttə ki, bu 20 ili Azərbaycanda itirilmiş fürsətlər ili kimi qiymətləndirməliyik. Azərbaycan əgər normal inkişaf eləsəydi, bu ölkədə doğrudan da azad rəqabət olsaydı, ölkənin iqtisadiyyatı təkcə neftdən qazdan asılı olmasaydı, qeyri neft iqtisadiyyatı inkişaf eləsəydi, Azərbaycanda biznes mühiti normal olsaydı, mülkiyyət hüququ təmin olunsaydı, azadlıq və ədalət olsaydı, Azərbaycan indi Şərqi Avropa standartlarında inkişaf eləmiş bir ölkə idi. İndiki aclıq, yoxsulluq, bahalıq yox idi. İndiki demografik problemlər yox idi Azərbaycanda. Bu fürsətlərin hamısı məhz İlham Əliyevin 20 ildə hakimiyyətdə olduğu dövrdə xalqımızın itirdiyi fürsətlərdir.